Hər il Ağsu və ətraf rayonlarda xüsusilə avtomobil yollarının kənarında biçilən və biçilməyən əkin sahələrində yanğınlar baş verir. Nəticədə çollar, iri ağaclar və digər geniş ərazilər məhv olur. Bakı-Şamaxı Yevlax avtomobil yolunun Ağsu, İsmayılı, eləcə də Göyçaydan keçən ərazilərində hektarlarla taxıl sahələri mövcuddur. Kənd sakinləri deyir ki, hər gün bu yollardan saysız-hesabsız maşınlar keçir. Əgər onlardan biri yola siqaret atsa, yaxud hansısa tez alışan məhlul yol kənarına tökülsə, yanğın baş verəcək. Bu isə həm kəndlər, həm də buradakı tikililər üçün əsl təhlükədir. Yolun qırağın həmişə çumlanırdı əvvəllər. Ondan sonra yolun qırağı təmizlənirdi yol üzəsi tərəfindən. Bir illər bir də deyəsən kasılka ilə biçilib elənib. Ancaq yolun qırağı şumlansa yaxşı olar. Şum belədir ki, atılan məsəlçün o siqaret kötüydü. O yansa da yolun kənarında məsələn 3 metrə, 5 metrəlində o şum onun qarşısını alır, yayılmasına imkan verir. Əlbəttə ki, təmizlənsə, şumlansa daha belə də təhlükəsiz olar. Yol ətrafında da xəbərdar edici lövhələr yerləşdirilsə, insanlara bir məlumatlar ötürülsə, belə də subkultura olsa da orada belə bir şey. Yəni onu ilə nəsə məlumatlandırmaq olar insanları ki, yəni yanğına meyl eləməsinlər. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sözcüsü Anar Nəcəfli şifahi olaraq bildirdi ki, avtomobil yollarının çiyin hissələrində olan qurumuş kol-köz, həmçinin otlar mütəmadi olaraq əməkdaşlar tərəfindən təmizlənir ki, hər hansısa nəqliyyat vasitəsindən atılan siqaret və tez alışan maddələr yanğına səbəb olmasın. Dövlət Aqrar İnkişaf Mərkəzindən isə bildirildi ki, İdarə olaraq bizim vətəndaşlara məcbur etmə gücümüz yoxdur. Biz kəndlərdə mütəmadi oluruq, rayon fövqəladə hallar komissiyasının bir üzvü kimi bələdiyyələrlə, fermerlərlə söhbətlər aparırıq. Onlara tövsiyə edilirik ki, əkinlərimizin böyük əksəriyyəti magistral yolların kənarıdır. Biri siqaret ata bilər, yəni təhlükə mənbəyidir. Ona görə də biz fermerlərə məsləhət veririk ki, sahələrinin kənarını şumlasınlar. Ki, hər hansı bir hadisə baş verərsə, bu geniş ərazini əhatə eləməsin. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinə əsasən əkin yerlərinin yandırılmasına görə fiziki şəxslər 400 manatdan 600, vəzifəli şəxslər 1500 manatdan 2000, hüquqi şəxslər 5000 manatdan 6000 manata dək məbləğində cərimə edilə bilər. Rəşad Rəşidov, Tərlan Salahov, Aysən Ələkbərova, İTV Xəbər, Ağsu.